Fevral ayı ərzində 2021 əcnəbinin Azərbaycanda olma, habelə müvəqqəti və daimi yaşama qaydalarını pozması faktı aşkar olunub. Onlardan 203 nəfərə cərimə tədbiq olunmaqla ölkə ərazisində yaşamaları legallaşdırılıb. 1416 əcnəbinin ölkə ərazisini 48 saat ərzində tərk etmələri barədə qərar qəbul edilib. Dövlət Miqrasiya Xidmətinin məlumatına əsasən əmək fəaliyyəti üçün iş icazələrinin verilməsi, mövcud iş icazələrinin uzadılması ilə bağlı xidmətə 8986 müraciət daxil olub. Bundan başqa ölkə ərazisində 28 sahibkarlıq subyektində yoxlama aparılıb və onlardan 24-ündə iş icazələrinin alınması qaydalarının pozulması aşkar olunub.